Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Nəqliyyatda Baş Polis İdarəsinin rəisi Polis General-Mayoru Mirqafar Seyidov təqaüdə göndərilib. Konkret azın APA-ya istinadən məlumatına görə bu barədə Daxili İşlər Naziri Vilayət Eyvazov əmr imzalayıb. Əmrə əsasən Seyidov xidmətdə olmanın son yaş həddi ilə bağlı təqaüdə göndərilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən faktı təsdiqləyiblər. Qeyd edək ki, Seyidov uzun müddət Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin rəisi və Bakı Şəhər Baş Polis İdarəsinin rəisi olub. 2020-ci ildə nəqliyyatda Baş Polis İdarəsinin rəisi təyin edilib.